Salam dəyərli izləyicilər, hər birinizi salamlayıram. Yeni bir video ilə yenidən qarşınızdayam. Bu dəfəki videomda da sərt karantin rejimi haqqında və Nazirə Kabinetinin dünənə iclası keçirilmişdi. Operativ qərargahla birlikdə bu haqda sizə məlumat verəcəm. Yəqin ki, bir çoxunuzun xəbəri var, ancaq təbii ki, bir çoxunuzun da eyni zamanda xəbəri yoxdur. Mən elə sizə də bu barədə sizə məlumat verim. Videoya keçməzdən öncə bu videonu bəyənin və kanala abunə olun ki, bu cür videolardan daha tez xəbəriniz olsun. Bilirsiniz ki, biz kanala həm 90 mata bağlı, həm də digər sosial yardımlarla bağlı araşdırmalar edib videolar artmağa çalışırıq ki, sizə ətraflı şəkildə məlumatlandıraq. Siz də bu videolardan xəbərdar olmaq üçün kanala abunə olun ki, biz video atanda zaman sizə dərhal bildiriş gəlsin. Bələl izləyicilər, dünənə bilirsiniz ki, yəqin ki Birzə kanallarda yoluxma sayı göstəriblər. Mən də sizə təkrar məlumat verim. Dünənə 2000-in üstündə idi yoluxma və sağalanan sayı da çox az idi və ölüm sayı da çox təəssüf ki, 29 nəfərin dünyasını dəyişmişdi. Dünənə görə, dünənki statistika görə görürsünüz ki, yəni 2000-in üzərindədir yoluxma və buna görə də dünən Nazirlər Kabineti və Baş nazir Eləsadov Və eyni zamanda operativ qərargahın üzvləri iclas keçirdilər. Bu iclasda yoluxma sayının nəzarətə alınması və ömürlükdə karantin rejimi haqqında və vaksinasiya haqqında müzakirələr edilib və növbəti günlərdə sərt karantin rejimindən keçilməsi gözlənilir. Bunun 5 apreldən olacağı gözlənilir. Səbəb isə yoluxmaların artan tempdə davam etməsidir. Təbii ki, növbəti günlərdə Operativ qərargahın brifinq olacaq, bu haqqda məlumat verdilər, ancaq hələ ki brifinq tarixini açıqlamırlar, əziz izləyicilər. Növbəti günlərdə brifinq olacaq artıq dəqiqdir, çünki yoluxmalar da artıq çoxalır, hər gün artır yoluxmalar. Dünənə görə 2237 yoluxma sayı var və buna görə də növbəti günlərdə brifinq gözlənilir və hazırda brifinq tarixini açıqlamasa da, bu brifinq çox güman ki olacaq. Özləri də belə bir açıqlama verdilər ki, yəni brifinq olacaq, ancaq tarix hələ ki bəlli deyil. Belə əzizlər, dünənki müzakirədə vaksinasiyada müzakirə edilib, insanların 40 yaş üzəri insanların vaksinasiya prosesi müzakirə edilib. Eyni zamanda xatırladım ki, 196 manat barədə, bilərəm ki, bir çoxunuz suallar verəcəksiniz. 196 manat barəsində də onu bildirim ki, sərt qarantin rejimi 5 apreldən olacağı deyilir. Həllə ki bu dəqiq məlumat deyil, ancaq 5 apreldən sərt qarantin rejimi olacağı deyilir. Bunun üçün də Təbiətçi operativ qərargahın daha əvvəldən brifinq təyin etməlidir ki, həmin brifinqdə o qərarları qəbul etsinlər və Nazirə kabineti həmin qərarları imzalatsın, sonra həmin qərarlar qüvvəyə minsin. Belə əzizlər 96 manatın verilməsi sərt qanunət rejimində veriləcək, yəni bunun da 5 apreldən olacağı deyilir. Düzdür, dəqiq məlumat olmasa da belə bir məlumat var. Və əgər sərt qanunun tətbiq olunsa yüz 90 manat hansı şərtlərdə veriləcək, kimlərə veriləcək, kimlərə verilməyəcək. Bir xatırlatma eləyim ki, belə bir məlumat var ki, hazırdır bilirsiniz ki, vaksinasiya prosesi gedir və 40 yaşın üstündə insanlar vaksinasiya prosesinə cəlb edilir. Buna görə də ola bilsin ki, vaksinasiya olunmuş şəxslər onlara 190 manat verilməsin. Yəni belə bir variant var. Nəyə görə? Çünki vaksin vurdurulmuş, yəni vaksin bilirsiniz ki, 2 mərhələdə vurdurulur. 1 Bir, birinci mərhələ və 2 ikinci mərhələsi var vaksinasiya prosesinin. 2 mərhələ 2 mərhələlərini də keçmiş şəxslər, yəni 2 dəfə vaksin vurdurulmuş şəxslər onlara sərt karantin aid edilməyəcək. Yəni sərt karantin tətbiq olunsa belə onlara məhdudiyyət qoyulmayacaq. Yəni onlar rahat şəhərlərə çıxa biləcəklər. Yəni maska taxaraq təbii ki. Yəni digər məhdudiyyətlər onlara aid olmayacaq. Məsələn SMS icazə almaq məcburiyyətində qalmayacaqlar, çünki onlar artıq vaksinasiya prosesini keçmiş olacaqlar. Və onlara SMS icazə aid olmadığı üçün və yəni sərt qarantin rejimə aid olmadığı üçün təbii ki, yəqin ki onlara da 190 manat verilməyəcək deyə məlumat var. Təbii ki, bu məlumat da təsdiqin tapılım, ancaq belə bir variant var. Yəqin ki, bu variant da növbəti günlərdə bəlli olacaq. Eyni zamanda Bildirməsirəm ki, 196 manat. Bilirsiniz ki, 6 manat artırıldı və 196 manat formasında veriləcək. Və bunun üçün, yəni sərt qarantin rejiminin olması vacibdir. Belə bir açıqlama gəldi ki, yəni sərt qarantin rejimi əgər 5 apreldən qüvvəyə minirsə, təbii ki, sərt qarantin 2 həftə və yaxud 20 gün olmayacaq, 1 ay müddətli olması gözlənilir. Çünki yoluxma sayı 2000-in üzərindədir. Buna görə də ən az 1 ay sərt qarantin rejiminə keçilməsi gözlənilir. Eyni zamanda dünən bir açıqlamada gəldi ki, Artıq rəsmiən Azərbaycanda koronavirusun 3-cü dalğasının başladığını elan etdilər. Yəni tibb və apanevtiv gərəkəcək. Rəsmiən artıq 3-cü dalğa başlayıb. Buna Britaniya ştampundan rast gəlinməsi, yəni insanlarda yoxlanılan zaman, yəni test sayı aparılan zaman Britaniya ştampunun, bira e, Britaniya ştahlı vi, e, virusun daha çox insanlarda rast gəlinməsinə görə Yəni artıq 3-cü dalğanın başladığını elan etdilər və növbəti günlərdə buna görə də sərt karantin rejimi artıq mütləq hesab olunur. Yoluxmaların da tempi bir gün azalır, bir gün artır. Azalanda yəni məsələn bu gün 2200düsə sabah olacaq məsələn 1800, ancaq artanda daha çox artır. Yəni bu 1800-dən 3000-ə qalxa bilər yoluxma sayı. Buna görə də bu təhlükəlidir və növbəti günlərdə mütləq sərt karantin rejimi gözlənilir. Və əzizlər, başqa nə müzakirə edildi? Dünənki iclasda elə sərt karantin rejiminin, bilisiniz ki, vaxtı uzadıldı 1 iyunadək və 1 iyundan da ola bilsin, növbəti məsələn sentyabra qədər uzadıla bilər. Yəni bu istisna deyil. Həç sərt karantin rejimi tətbiq olunsa, çox güman ki, ümumi karantin rejimi də sentyabra qədər uzadıla bilər. Bu da deməkdir ki, yəni bu ilin sonuna qədər, yəni koronavirus ölkədə qalacaq, ümumiyyətlə dünyada qalacaq və 2022-ci ilin əvvəllərindən artıq koronavirus pandemiyası müddətinin bitəcəyi bildirilir. 2021-ci ilin bütövlükdə isə virus ili olacağı deyil. Bəli izləyicilər növbəti e, videonu çox uzatmaq istəmirəm. Növbəti günlərdə sərt karantin rejimi olacağı deyil. Belə bir variant var ki, 5 apreldən 5 i, e, maya qədər ola bilsin ki, 1 aylıq sərt karantin rejimi olsun və izləyicilərdən e, suallar var. Sərt qarantin, mi, Bələ, sərt qarantin rejimi olsa 190 manat veriləcəkmi, yoxsa 190 manat? Bəli, əziz izləyicilər, sərt qarantin rejimi olsa 190 manat veriləcək. Artırılmış formada 196 manat formasında bir neçə ödənmələr veriləcək. Eyni zamanda əziz izləyicilər, suallar var ki, bəs 196 manat veriləcək sərt qarantin rejimində? Bəs hansı formada veriləcək? Kimlərə veriləcək? Kimlər alacaq? Kimlər almayacaq? Yeni qeydiyyat olacaq mı? Belə suallar gəlir. Və eyni zamanda bilirsiniz ki, biz daha öncə Video atmışdı. Kartların müddətinin bitməsi ilə bağlı və kartların müddəti də bir çox kart panklarda kartların müddəti də bitir artıq. Və bu cür suallar daha çoxdur bizə izləyicilərdən. Mən də bildirmək istəyirəm ki, ilk olaraq bildirirəm ki, 196 man saat qrantın rejimində veriləcək. Bunun üçün isə bilisiniz ki, 600 min nəfərlik siyağı var və bu 600 min nəfərlik siyağı dekabr ayında pozulmuşdu və 70 min təqribi şəxs, yəni 60-70 min, yəni Sosial müsafə nazirinin açıqladığı rəqəmlərə görə 60-70 min şəxs siyahıdan çıxardılmışdı və daha sonra təxminə 30 min nəfər də, yəni 190 min ata bilməmişdi. Təqribi orta hesablamayla 500 min nəfər 190 minatı almışdı dekabr ayında. Təbii ki, bu rəsmi, yəni statistikadır. 500 min nəfər almışdı və təbii ki bu siyahı pozulmuş olur. Eyni zamanda bildiririk ki 40 yaşın üstündə insanların vaksinasiya prosesinə cəlb olunması da yə, ola bilər ki, həmin insanlar da siyahıda əgər işsiz kimi adı gedirsə və 190 manat daha əvvəl alıbsa, ola bilsin ki, vaksinasiyada iştirak edəndən sonra onun da adı ə, qeydiyyatdan çıxarılsın, 190 manat hesabından çıxarılsın. Təbii ki bu rəsmi amad deyil, ancaq ola bilsin ki, belə bir variant da olsun. Və bundan sonra təbii ki, belə bir variant olsa, təbii ki, sياhı da yenidən də azalır. Yəni 500 min nəfərdən də aşağı düşür. Sياhı tam pozulmuş olur və 600 min nəfərlik sياhı tamamilə, yəni deformasiyaya uğurur. Buna görə də sياhının bərpa olunması üçün yeni qeydiyyatın olunması şərtlidir. Eyni zamanda xatırladım ki, 190 manat 2020-ci ilin qaydalarına uyğun olaraq verilirdi. Artıq isə 2021-ci ildir və işsizlərin sayı da artım göstərib. İşsizlərin sayı da fərqlidir. Məsələn, yeni işə düzələn şəxslər var, əvəcici 90 manat alan şəxslərin içində və eyni zamanda almayan şəxslərin içində də işsiz olan şəxslər var hazırda. Buna görə də siyahının yenilənməlidir və yeni işsizlər qeydiyyatdan keçib həmin bir dəfəlik ödənişə təyin edilməlidir. Buna görə də ola bilər ki, növbəti günlərdə yeni qeydiyyat da olsun. Yeni qeydiyyat olsa, təbii ki, Nazir işinlə bağlı açıqlama verəcək və təbii ki, biz də öz növbəmizdə sizə nə etməlisiniz, əgər yeni qeydiyyat olsa, necə qeydiyyatdan keçəcəksiniz və hansı formada nələri etməlisiniz, biz onu sizə ətraflı şəkildə növbəti günlərdə bildirəcəyik. Hələlik isə yeni qeydiyyat barədə rəsmi məlumat yoxdur. Buna görə də hələlik bir dəqiq bir şey deyə bilmirik, ancaq yeni qeydiyyat olması gözlənilir. Kartların müddətinin bitməsi ilə bağlı onu bildirə bilərəm ki, yəni narahatlığa əsası yoxdur. 1-2 variant var kartlarla bağlı. Ola bilsin ki, banklar müddəti bitdikdən sonra əgər sərt qəranat rejimi tətbiq olunsa və 190 manatlar, 196 manatlar verilsə, ola bilsin ki, banklar həm kartın müddətini, sizin əlinizdəki kartın müddətini uzada bilər avtomatik. Yəni siz kartın müddəti bitməsinə baxmayaraq, siz kartı bankomatdan salsanız belə, ə, yəni kart işlək vəziyyətdə qalacaq. Yəni uzada bilərlər ümumilikdə kartın müddətini avtomatik və yaxud sizi Özləri banka dəvət edib sizə yeni kart verə bilərlər və yaxud siz özünüz də banka yaxınlaşa bilərsiniz, yeni kart ala bilərsiniz və yaxud eyni zamanda əgər 196 manatlıq bir dəfəlik ödənişiniz köçürülsə, siz birbaşa həmin banka yaxınlaşıb şəxsiyyət vəsiqənizlə nağd şəkildə həmin pulunuzu da ala bilərsiniz. Bəli əziz izləyicilər, yəni narazılığı əsas yoxdur. Hələlik sərt karantin rejimi ilə bağlı rəsmi açıqlama verilməyib, növbəti günlərdə brifinq keçiriləcək. Biz yeni məlumatlar daxil olduqca təbii ki Operativ şəkildə sizə məlumat verəcək. Operativ qərargahın və Naziray kabinetinin rəsmi qərarlarını gözləyirik. Bundan sonra isə sizə ətraflı şəkildə məlumat verəcək. Növbəti saatlarda yeni videolar gələcək. Yəni yeni uşaq bulu ilə bağlı video gələcək və eyni zamanda sərt karantin rejimi ilə bağlı axşamda yeni bir video gələcək. Videolardan xəbərdar olmaq üçün kanala abunə olun ki, biz bu gün axşam videolar atanda sizə bildiriş gəlsin. Bu qədər əziz izləyicilər, Növbəti videoda görüşmək ümidi ilə özünüzdən mütəalib olun. Sonda bir qeyd edeyim ki, əgər video ilə bağlı suallarınız varsa, ümumi şte digər sosial yardımlarla bağlı və yaxud sərt qanunətinin rejimi ilə bağlı suallarınız varsa, bu videonun altına şərh bölməsində yaza bilərsiniz. Biz həmin şərhləri, yəni yorumları oxuyub sizə dərhal cavab verməyə çalışacağıq. Bu qədər əziz izləyicilər, növbəti videomuzda görüşmək ümidi ilə özünüzdən mütəalib olun.